Ermənistan parlamentinin müxalifətdən olan deputatları ölkədə hərbi vəziyyət rejiminin ləğvi məsələsi müzakirəsi məqsədilə Milli Məclisin növbədən kənar iclasının çağırışı təşəbbüsü ilə çıxış etmək niyyətindədir. Bu barədə Ermənistan mətbuatı xəbər verir. İclasın bugün saat 11-də keçirilməsi planlaşdırılır. Müxalifət hərbi vəziyyətin ləğvindən sonra Ermənistan baş naziri Nikol Paşinyanın istefası prosesinə təşəbbüs etməyə nail olacağını gözləyir. Hakimiyyət əleyhdarları Paşinyanı Qarabağ üzrə bəyanatı imzalamaqda ittiham edirlər. Hərbi vəziyyətin ləğvindən sonra həmçinin ölkədə qadağan olunmuş etiraz aksiyalarının keçirilməsi imkanı ortaya çıxacaq.